13 avqust dövrəkluğundan qanunverici fənnindən düşəbiləcək sualların izahı. Vətəndaşların müraciəti haqqında Azərbaycan Respublikasının qanununa əsasən bu qanunda göstərilən hallarda müraciətə baxan subyekt və onu, və ya onun vəzifəli şəxsi müraciət edən şəxsi səbəblər göstərməklə müraciətin baxılmaması təxirə salınması barədə hansı müddətdə məlumat verilir? 3 gündən gec olmayaraq, 5 iş gündən gec olmayaraq, 10 10 gün ərzində 7 gündən gec olmayaraq. Burda cavab 5 iş gündən gec olmayaraq. 5 gün yox, 5 iş günə gec olmayaraqdır. Vətəndaş hüququ haqqında qanun mütləq şəkildə 13 avqustda keçiriləcək qablıb sualın düşəcək. Bu kanalda bu haqqda video var. Keçib ona və vətəndaş hüququ haqqında qanuna baxa bilərsiniz. Əgər 9-cu sualdırsa, siz özünüz tapmağa çalışın. Cavab tapdığınız variantı isə mütləq şəkildə yorum hissəsində bildirməyi unutmayın.